Əziz müəllimlər, müəllim olmağa hazırlaşan namizədlər, mən Günel Əliyeva bu dəfə sizə kurikulum açar sözlər kitabının əhəmiyyəti haqqında danışacağam. Yəni hər biriniz maraqlanırsınız, çoxlu suallar verirsiniz və nəzərinizə çatdırım ki, artıq bu kitabımız sabahdan etibarən bütün mağazalarda, yəni əksər mağazalarda deyim daha doğru olar, satışda olacaq, həmçinin sifarişlə əldə edə bilərsiniz. Necə bunu rəylər bölməsində qeyd edəcəm. Çatdırılma, həmçinin poçtla göndərmə də mümkündür. Yəni bütün rayon bölgələrə. Və indi açar sözlərin əhəmiyyətindən qeyd etdiyim kimi nümunə ilə danışacağam. Yəni sözdə deyil, elə praktik olaraq sözdə danışacağam ki, siz onu tətbiq edib görəsiniz əhəmiyyətini. Və kurikulumun 6 prinsipi haqqında danışacağam. Yəni bilirəm ki, vaxtınız olmur, uzun-uzadı qaydaları öyrənməkdə çətinlik çəkirsiniz, amma qətiyyən açar sözləri əzbərləmək lazım deyil. Açar sözləri belə başa düşürsünüz. Deməli, kurikulumun 6 prinsipinin açar sözlərlə testlərinin tapılması. Beləliklə, 6 prinsipimiz şəxsiyyət yönümlülük bərabərdir. İdrak, ünsiyyət, psixomotor. Yəni, təhsil alan, idrak, ünsiyyət, psixomotor. İdrak dərk etmə, ünsiyyət, münasibət, psixomotor, hərəkətlər. Bir insanın şəxsiyyət olması üçün onda bu üçü olmalıdır. Şagird yönümlülük, şagirdin marağı, mənafeyi, potensial imkanları. Bu bizim açar sözlərimizdir. Daha sonra inteqrativlik. İnteqrativlikdə açar sözlərimiz təhsilin məzmun komponentləri, üstə gəl həyatla əlaqə. Komponent də tərkib hissələr deməkdir. Yəni təhsildəki və həyatdakı əlaqə. İnteqrativlik bax budur. Nəticə yönümlülük. Kurikulumda harda nəticəyə dair sözlər görsəniz, orada əvvəlcədən və nəticələr sözünü axtarın. Yəni bu uzaq görənliyə bənzəyir. Nəticələr və əvvəlcədən sözləri. Daha sonra tələb yönümlülükdə açar sözlərimiz fərd, cəmiyyət, dövlət, dəyişən ehtiyac və tələbatlar. Yəni ki, geniş tərifimiz necə idi? Fərdin, cəmiyyətin, dövlətin, dəyişən ehtiyac və tələbatların nəzərə alınması açar sözlərdə desək fərd, cəmiyyət, dövlət, dəyişən ehtiyac və tələbatlar. Daha sonra qeyd eləyəcəyik qiymətləndirmə standartı, təhsil alan, nailiyyət, dövlət tələbi. Deməli, hər bir prinsipini qeyd etdim. Şəxsiyyət yönümlülük, şagird yönümlülük, nəticə yönümlülük, inteqrativlik, qiymətləndirmə standartları. Bir də tələb yönümlülük. Deməli, bir daha təkrarən söylürəm açar sözləri. Şəxsiyyət yönümlülük bərabərdir. Təhsil alan, idrak, ünsiyyət, psixomotor. Şagird yönümlülük bərabərdir. Şagirdin marağı, potensial imkanları, mənafeyi. Daha sonra inteqrativlik, təhsilin məzmun komponentləri, üstə gəl həyatla əlaqə, nəticə yönümlülük, nəticələr əvvəlcədən. Daha sonra tələb yönümlülük, fərd, cəmiyyət, dövlət, dəyişən ehtiyac və tələbatlar. Qiymətləndirmə standartı isə təhsil alan, nailiyyət, dövlət tələbi, bax bu açar sözlərimiz var. İndi siz istər situasiya, istərsə də nəzəri testləri həll etmək üçün bu dediyim açar sözləri başa düşməlisiniz. Və bu açar sözləri öz beyninizdə, yəni başa düşdükdən, təhlil etdikdən sonra elə rəylər bölməsində yerləşdirəcəyim testləri həll edin. Ondan sonra görəcəksiniz ki, bu açar sözlərlə testləri necə də asanlıqla tapmaq olur. Və diqqətinizə görə hər birinizə təşəkkür edirəm. Çalışın ki, açar sözlərlə belə olsa, yəni qısa yolla olsa belə, qətiyyən əzbərçiliyə yol verməyin. O açar sözləri də mütləq başa düşmək lazımdır. Belə növbəti açar sözlərlə qısa video izahımda görüşənədək. Hələlik.